Koronavirus pandemiyası səbəbiylə hazırda beynəlxalq turnirlərin təşkil edilməsi ilə bağlı ciddi narahatlıqlar var. Epidemioloji vəziyyətin aşağılığa doğru dəyişməməsi fəhləçilərin işini də çətinləşdirir və bu il keçirilməsi planlaşdırılan Avro 2020 turniri ilə bağlı vəziyyət müəyyən qədər fəildir. Buna səbəb UEFA bu rəhbərliyinin qətiyyətli mövqeyidir. Hələ ötənir, keçirilməli olan yarışı pandemiyə səbəb ilə təxirə salmalı olan Avropanın ali futbol qurumu bu dəfə turnirin baş tutmasında istalıdır. Qurumun nümayəndələri təşkilatçı ölkələrdəki vəziyyətlə bağlı mütəmadi video konfranslar təşkil edərək fikir mübadiləsi aparırlar. Aparılan danışıqların nəticəsində müxtəlif planlar hazırlanır. Mövcud vəziyyəti nəzərə alan UEFA yekun qərarı verməyə tələsmir. Paytaxtımız da Euro 2020-nin 4 oyununu qəbul edəcək. Bu səbəbdən AFFA rəhbərliyi Türdilə bağlı vəziyyəti daim diqqətdə saxlayır. Bu konfransdan sonra mən belə düşünürəm ki, hər şəhərdə ölk sistemitika olunmayacaq. Bir standart tətbiq olunmayacaq. Çünki çətindir bir standart tətbiq etmək. Hal-hazırdakı vəziyyətə baxsaq, bəzi gərb ölkələrində tam şəkildə sərt karantin rejimi, komendant saatı tətbiq olunub. Mən inanmıram ki, UEFA Bir şəhər, bir ölkəyə bunu keçirəcək və yaxud 12 ölkədən 10 ölkəyə və bu 4 ölkəyə keçirəcək. Ümumiyyətlə UEFA-nın prezidentində açıqlaması var idi bununla bağlı. Futbol mütəxəssisləri UEFA-nı turnirin formatını dəyişdirməyə çağırsalar da, qurumun rəhbəri Aleksandr Çefedin təzyiqlərə hələ ki tabiq etməyə bacarır. Bu məsələ ilə bağlı açıqlama verən rəsmi şəxslər israrla Avro 2020-nin 12 şəhərdə keçiriləcəyini bildirirlər. UEFA Rappel Qrupunun apreldə keçiriləcək konfransında turnirin formatı ilə bağlı dəyişiklik etmək niyyətində deyil. Bakı Olimpiya stadionunda keçiriləcək oyunların sayında da dəyişiklik yoxdur. Hazırda UEFA-da e, Avropa çempionatının oyunlarına azarkeşlərin e, hansı sistemlə buraxılması ilə bağlı müzakirələr gedir və UEFA-nın bu yaxınlarda qəbul etdiyi qərara əsasən bununla bağlı yekun qərarın aprel oyun, ayında e, qəbul olunması nəzərdə tutulub. UEFA Euro 2020-ni azarkeşlərlə keçirməklə bağlı planlar qurduğu bir vaxtda bir sıra Avropa ölkələrində epidemioloji vəziyyət və tətbiq edilən karantină rejimləri heç də xoş olmayən sürprizlərə səbəb olub. Təşkilatçı ölkələrin bir qismində olduqca sərt qaydalar mövcuddur. Xüsusilə uçuşlarla bağlı tətbiq edilən məhdudiyyətlər UEFA-ya artıq problem yaratmağa başlayıb. Qurumun bayraq altında təşkil edilən klub turnirlərində bir sıra oyunların keçirilməsi ilə bağlı çətinliklər yaşanıb. Federasiya həmin maçları neytral meydanə təyin etməklə vəziyyətdən çıxa bilib. Bu kimi hallar Avro 2020-nin keçiriləcəyi vaxtlarda yaşanarsa, o zaman necə olacaq? Bu suala cavab tapmaq heç də asan deyil. Ancaq qətiyyətli mövqe sərgiləyən UEFA rəhbərliyi çətinlikləri asanlaşdırmaq üçün bir neçə plan üzərində başçılıqdır. Qaranlıq qalan məqamlara aprel ayında gələcəyi gözlənilir.